Gözlerin dumandı. Çəksən. Sana ben yalvarırım dur uzak dur. Benim ablan gelmişti kız. Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugün Alexlə Rakini həkim aparırıq. Rakinin ilk həkim gündür. İlk həkim vlogudur. Ümumiyyətlə ilk həkim vlogumuzdur. Amma Raki ilk dəfə həkimə gedir. Gözlərin dumandı. Rakişko. Allah bu niye bu ne güzeldi. Geyirsiniz. Özdə bunlar bir yerdə ilk dəfədir maşına minəcəklər. Görə özlərini necə aparırlar. Hə Rakişko, kötüvə iynə vuracaqlar. Oy. Oş. Elə sən lap şey, mən professional şey zat deyirəm. Mən kayf harikim biriyəm. Necə davranıram, səni necə çəkirəm. Belə bir düz tutsaq. Mən elə şey eləmlərə baxam. Bax. Çəksən. Ne qəşəng olan bir də o. Geyri həkimə. Karosi. Həkim hardadır? Həkimin yeri haradır? Mikrorayon zatdır. Uzaqdadır. Nəsə 4-cü mikrorayonda zatdadır həkim. İndi o dəqiq mən bilmirəm də oranı. Həmişə getmişik. Mənim yol yaddaşım zəifdir. Bilmirəm ki hardadır. 20 yanvar tərəflərdədir. Hə, 20 yanvar tərəflərdədir. Biz hara gedirik? Hardan gedirik? Buzovnadan gedirik. Yəni biz həkimimizə o qədər inanırıq, o qədər güvənirik ki, bizim həkimimiz belə pis çıxmasın, Şamaxıda da olsa gedəcək onun yanına. Çünki həkimin indi videonun altına Instagram, nə bilim, TikTok hesabı bilməm var yoxsa yox. TikTok hesabı varsa TikTok hesabını hamısını etiketləyəcəyəm. Həqiqətən Azərbaycanda belə 3-4 dənə işinin əhli, belə desək, veterinar varsa, biri yəni 100% Zöhrə doktordur. Həm heyvanlarla davranış qabiliyyəti olsun, həm belə də savadı olsun, biliyi olsun, super, mükəmməl. Ətraflı da nə soruşmuşuq, həmişə yormuşuq doktorumuzu, həmişə də cavab verib sağ olsun, yorulmadan, işini sevə-sevə. Ona görə doktorumuza təşəkkürlərimizi bildiririk. Geyridə karosi çıxdıq bu zamandan geyri. Uzun bir yolumuz var hələ kim. İstidir hava. Hava da 31 dərəcədir. Havanın isinən vaxtlardır. Bugün iyun ayının 17-sidir. Səhv eləmirəmsə, 17-sidir. Halasın 18-nə xeyr. Sana ben yalvarırım dur uzak dur. Besti sen az yüreğimden vur uzak dur. Onsuz arzularımı hek ettin, puç ettin. Başka birine bağlan hayat dur uzak dur. Gitsene ben yalvarırım dur uzak dur. Besti sen az yüreğimden vur uzak dur. Onsuz arzularımı hek ettin, puç ettin. Deməli, dostlar, bir mövzu haqqında bir şey demək istəyirəm. Bəzilərimiz, buna pişik sahibləri də daxildir, ev heyvanı olaraq it sahibləri də daxildir. Bəzilərimiz quduzluq iynəsini vurdurmuruq heyvanlara. Yəni bəziləri deyir ki, mən ümumiyyətlə həyətdən çölə, evdən çölə çıxartmıram. Pişiyi varsa deyir ki, evdən çölə çıxartmıram, ona görə vurdurmuram. İt sahibləri olur ki, deyir ki, yox, həyətdən çölə çıxmır, çıxsa da həyətin qabağında biraz gəzdirirəm, ona oradan nə quduzluq keçə bilər, ona görə vurdurmuram. Nə bilim, bəziləri fikirləşir ki, itin ya pişiyin canı yanır, canı ağırdır, ona görə vurdurmur. Bəziləri görə nə olur burada? Bəziləri şey eləyir, nə bilim, maddiyyata görə vurdurmur da, bilmirəm, əsas səbəblər nədir? Amma ki, mütləq şəkildə, əgər ev heyvanı sahibisinizsə, fərqi yoxdur, həyətdə baxırsınız buna, çöldə baxırsınız, nə bilim, evin içində baxırsınız. Bunun mütəmadi olaraq baxımlarını elətdirməyə məcbursunuz. Niyə görə? Çünki quduzluqdur, xəstəlikdir və ya hər hansı viruslardır, bakteriyalardır, nə bilim, qurtdur, bitdir, birədir. Bunlar belə şeylərdir ki, siz fərqində olmasanız da sizin heyvanınızın canına zərər verə bilər və yaxud sizin özünüz üçün, evdəki insanlar üçün, evdəki əhali üçün, belə desək, təhlükəli vəziyyətə gəlib çıxa bilər. Sizin fərqində olmarsınız, amma pişiyiniz quduz olar. Gələr nəsə ani momentdə kiməsə diş atar, dişləyər kimisə. Heç xəbəriniz olmaz ki, quduzluq var. Yəni bu Azərbaycanda da belə şeylər həqiqətən çox olur.
Yəni ölüm hadisələri olur quduzluğa görə. Ona görə nə özünüzü, nə evdəkiləri, evdə yaşayan insanları, nə ev heyvanınızın özünü risk altında saxlamayın. Mütəmadi olaraq veterinarlarla, keyfiyyətli veterinarlarla, savadlı, hörmətli veterinarlarla məsləhət eləyib daimi baxımlarını, daimi iynələrdir, peyvəndlərdir, dərmanlardır, daimi qulluq eləyin ev heyvanınıza. Çünki bu həm sizin üçün önəmlidir, həm də ev heyvanlarınız üçün önəmlidir. Ürəklərim. Mən bayaq demişdim 20 yanvar tərəflər. Deməli daxili qoşunların baş idarəsinin düz yanında deyim də, yanında Varovski. Varovski sayılır. Buralar nəfəs klinikasının yanı. Nəfəs klinikasının yanı. Varovski sayılır. Yəni yolda çək. O solda Zero Vet. Waze-ə də yazanda Amarant restoranının yanı. Restoranının Amarant nədir? Zero Vet. Waze-də, Uber-də, Bolt-da, bütün tətbiqlərin hamısında çıxır. Könül rahatlığı ilə Zero Vet-ə gələ bilərsiniz. Hoş buna, bu birine bak. Can. Yetti. Ailelik de. Alex qorxursan Alex? Ürəklər döyünür. Bunun ürəyi partladı. Diyeyim oğlan gelmişti kızcık. Bugün Rocky gelmişti bize ama biz onu Lucky elədik çünkü oğlan bilirlər kız çıktı. Bugün ilk peyvəndimizi vururuq. Şap. Xeyirli olsun. İnşallah həmişə sağlam olsun. 3 həftə sonra bunun ikinci dozasını təkrar edəcəyik. Hazırda karantin başlayır 6 həftə. Karantində olmalıdır, evdə qalır, başqa heyvanla təmas eləmir. Vəsə, 3 həftə sonra təkrar görüşəcəyik. Heç mutku da çıxmadı. Pis belə eləmirdi. Nastana, yaxşı qorxma. Nə olub sənə? Bir şey ağıllısan mı? Gözəlsən, qəşəngsən. Şirin, yaş tutuldu ayaqları uzadı. Bu şey eləmir ona, qısqançılıq eləmir. Bayaq qucaqladım mı? hürdü. Özü yox, gəlmir. Dostlaşmasınız mı? Birazdan indi oyun qaçacaq. Yoxsa hələ o qədər dostlaşmasınız? Ucu yaxşıdırlar. Ay aferin, gəl. Gəl bura, gəl qulaqlarına baxın. Deməli bu bizim doğrudan onu deyim. Biz videoda onsuz da həkim deyil. Biz Rocky qoymuşduq balacanın adını. Elə bilirdik ki, erkəkdir. Sən demə, Rocky yox, Lucky imiş. Adını reski dəyişdik. Adını qoyduq Lucky. Sən demə, dişi imiş. Burada gəldik, pasportumuzu aldıq. Zöhrə doktor sağ olsun. Bütün köməkliyi göstərdi. Bir də növbəti iynəmiz olacaq 3 həftə sonra. Belə də həmişə doktorla əlaqədəyik. Sağ olsun bizə kömək edir. Bu da Alexin pasportudur. İki küçüğün ikisində də problem yoxdur şükür Allaha. Gəldi, indi ikisi də arxada leş olub yatıblar. İndi bir balaca Lucky də şey ola bilər. Halsızlıq falan ola bilər. İlk peyvəndi. Ümumiyyətlə peyvənddən sonra halsızlıq ola bilər də. Belə. Amma könlümüz, ürəyimiz rahat. Qayıdırıq evimizə, eşiyimizə. Sağ olun. Salamat qalın. Öpürəm hamımızı. Məni izləməyi unutmayın. Sənə mən yalvarıram.